Gələndə iki ailə idik, amma indi qayıdanda 9 ailə qayıdacaq, Allah qoysa. Özümüz nə şərait lazımdır düzəldərik. Heç nədə ehtiyac yoxdur. Gedib orada Laçının o təbii sərvətlərindən istifadə edirik. Qumumuz hazır, daşımız hazır. Nə lazımdır ki? Bizə heç nə lazım deyil. Özümüz gedib nə lazımdır? Belə nə tər lazımdır? Dikərik də belə yaxşı da yaşayarıq. Kəndir ki, məsələn, biz heç bir ay, iki ay bazarlığa getməsək da kəndimizin elə bil, o təbii sərvətləri ilə, meyvələri ilə, saxladığımız heyvanların məhsulu ilə dolana bilirdik. O qədər bizim gözəl bağlarımız vardı ki. Laçının ümumiyyətlə 127 kəndi var. O kəndlərin heç birini bir-birindən ayırmaq mümkün deyil. Təbii sərvətlərinə görə, hamısında gözəl təbii sərvətlər də var. Gözəl şərait də var, gözəl gözəllik də var. Bax, cavanlar bu saat hamısı Allaha yalvarır ki, kaş bərpa işində bizləri çağıralar ki, biz özümüz gedək işləyək orada. Tək bəhanəmiz olsun ki, gedək qalaq kəndimizdə. Evləri özümüz tikək. O nə var, özümüz eləyək. Allah haqqı, mənim 60 yaşım var, mən də gedərəm, palçıq qataram, daş, yəni gücüm çatar, yaxşı yaparam.